Zəhmət olması gəlin içəri, müəllim. Gəlin. Bura girək, yoxsa? Bura girək. Bəli, bəli. Səhər keçin, müsahibə bizi verin orada, keçin. O müsahibə deyilə biz bax. Bəli, bəli. Girək, keçin, səhər keçin. Atam əslində çox sağ olun gəlmiş. Atam baş prokurorun görüşünə gəlib ki, oğlumu niyə tutmaq istəyir? Səbəb nədir? Bax məhkəmədə də məhkəmə gedişatda onu göstərdi ki, İlkinin heç bir günahı yoxdur. Yəni mən özüm dedim gəlməyə ehtiyac yoxdur. Zaten baş prokurorla bağlı artıq qərarını veribdir. Bundan bir ümid gözləməyə, imdad gözləməyin heç bir yeri yoxdur. Amma atam dedi şəxsən mən görüşmək istəyirəm ki, mənim oğlumu niyə həbs edir? Səbəb nədir? Nə üçün mənim oğlumu sadə bir müəlliməm? Mənim 6 övladım var. Hamısı ali təhsildir. 3 qızım məktəb müəlliməsi işləyir. Mənim 3 qızımın üçü də yapın üzvüdür. Mən nə etmişəm ki, bu dövlətdə mənim baş prokuror mənim oğlumu həbs edir. Səbəb nədir? Onu mənim üzümə desin və desin ki, doğrudan da bu belə bir ittihamlarla belə bir insanı həbs etmək olarmı? Cinayətkarı tanımırsa, tutmaq istəmirlərsə, mənim oğlumu niyə tutub həbs eləmək istəyirlər? Səbəb nədir? Bax, mənim günahım nədir ki, oğlumun günahı nədir ki, bu əziyyət çəkir? İndi bir kəlmə də özü desin ki, mən şəxsən dedim ehtiyac yoxdur ata, yaşlı adamsan gəlmə. Dedi, yox, mən şəxsən özüm gəlmək istəyirəm. Şəxsən baş prokurorun qəbuluna girmək istəyirəm. Əsl cinayətkar özlərinə məlumdur. İstəyirlər ki, onu azad eləsinlər, mənim oğlumu onun əvəzinə tutsunlar. Mənim oğlumun heç bir günahı yox. Yalnız onu demək baş prokurorun göstərişlə həbs eləyib tutmaq istəyirlər. Günahsız bir adamı. Cinayətkar isə kənarda gəlsiz, öz işinlə, azarilə məşğuldur. Əsli cinayətkarın kim olduğu kimlərə bəllidir? Yəsinə bəllidir. Bilirsiniz, xanım. Yəsinə bəllidir. Artıq hər şey, özür istəyirəm, hər şey bəllidir ortada. Yəni bizim, bilirsiniz, biz sadə vətəndaşlarıq. Bizim nəsə cinayətkar axtarmaq nə imkanlarımız yoxdur, nə gücümüz yoxdur. Cinayət işin içində, materialların içində. Əsl cinayətkarın ip ucunu göstərən yetərincə izlər var. Amma olsun ki, bu izləri araşdırmağa məhkəmə icazə vermədi. Elə bir izlər idi ki, hamısı bir dənə deyildi. Onlarla orada faktlar var idi. Anten dairələri var idi ki, cinayət işinin materialları idi. Ona imkan vermədilər. Şahid ifadələri var idi ki, polisin prokurorluğa təqdim elətdiyi əsl cinayətin, belə cinayətin necə qurulduğu barəsində şahid təqdim etdilər. Həmin şahidin özünün yalan ifadə verir. Bu adam deyir evdə olmuşam. Cürbəcür ifadələr verir. Xüsusən də bunun
bütün cinayetin, yəni hadisənin baş verən mexanizmi həmin adamın şahidin ifadəsinə əsaslandırıb. Həmin şahidin ifadəsində o qədər ziddiyyətlər var ki, amma polisin əsas verdiyi əsas şahid kimi götürülüb. Cinayet işin içində yetərincə ipucuları var. Biz əgər araşdırmaq istəmirlərsə özləri bilərlər. Amma bizim, yəni atamın gəlməkdən məqsədi, bizim məqsədimiz odur ki, biz sadə vətəndaşlarıq. Bizdən nə istəyirsiniz? Axı biz nəyin eləməliyik? Nə iş görməliyik? Biz ölkəmizdə inkişaf eləmiş ölkəmizdə rahat yaşamaq istəyirik. Sərbəst yaşamaq istəyirik. Bizim qanunlar çərçivəsində yaşamaq istəyirik. Görmürsünüzmü biz 4 ildir qanun dövlətin bizə verdiyi imkanlar çərçivəsində özümüzü müdafiə edirik. Bundan başqa biz necə eləyək ki? Necə eləyək ki biz özümüzü müdafiə edək? Bu nəyin eləməliyik biz? Biz cənab prezidentə müraciət edirik ki, hörmətli cənab prezident, biz sizə inanırıq. Sizin bu inkişafınıza inanırıq. Amma çox təəssüflər olsun ki, bəzi məmurlar biz imkan vermir yaşamağa. Biz bu ölkədə rahat yaşaya bilmirik. Siz xahiş edirik bu insanlarla, bu məmurlarla bağlı ciddi tədbirə görəsiz ki, bu qədər də haqsızlıq etməsinlər insanlara qarşı. Nəyinəmişik? Bax, səbəb göstərsinlər ki, bax, filan əsas... Biz ilkinin cinayətkar olmadığına dair sübutlar göstəririk və kimlər bu cinayət törətməsinə dair sübutlar göstəririk. Amma yenə ilkin buraxılmır. Səbəb niyə? Niyə axı? Bizim günahımız nədir? Nədir bizim günahımız axı? Biz nə etməliyik bununla bağlı? Bəli, prokuror, bəs məsələ də orasındadır ki, atamın gəlməyə məqsədi odur ki, biz düşünürdük ki, yəni Allah şahid ki, mən ümidim yox idi, səmimi deyim, mənim ümidim yox idi. Amma atam düşünürdü ki, mənim oğlum buraxacaqlar. Mənim oğlum günahkar deyil, məhkəmədə də göstərdi özünü. Biz onu qoymurduq məhkəməyə gəlməyə, səhhətlə bağlı görürsüz də yəni vəziyyəti. Amma dura bilmir, deyir, mən gedib şəxsən görüşməliyəm ki, baş prokurorla. Mən onu savadlı, dürüst bir insan tanıyıram. Bu cür deyil Allah şahiddir. Özü ali təhsilli müəllimdir, düşünür ki, Kamran Əliyev, mən bu cür tanıyıram. Mənim oğlum əgər bu boyu savadlarla görürsün ki, bu boyu cinayəti törətmədiyi halda, mənim oğlum niyə həbs edirlər? Nədir günahı mənim oğlum? Biz nə etməliyik? Məhkəmədə əsas hansı vəsadətlərdir ki, qəbul olunmadı, onlar ümumiyyətlə bu prosesin taleyini həll edə bilərdi. Məhkəmədə hansı vəsadətlər təmin olunmadı? Cinayət işin içində tikilmiş vəsadətlər deyirəm, hələ başqa vəsadətlər demirəm. O qədər vəsadətlər var ki, cinayət işin içində tikilmişlər deyirəm. Baxın, Panora rəyi var ki, meydin yanmasından bağlı göstərir ki, qeyri-mümkündür bu cür yanmaq, 5 dəqiqə 49 saniyə müddətində xarici mütəxəssisdir. Anten idarələri var ki, Altay Ələkbərov anten idarələri orada düzgün göstərmir. Anten Ələkbərov da faktiki olaraq cinayət işinin əsasını təşkil edən ifadə veribdir. Şərifin özünün anten idarəsi düzgün göstərmir. Yəni deyir, mən oradan keçmişdim, düzgün göstərmir. Anten idarəsi ümumiyyətlə cinayət işin içində tikilmiş materialdır. Onu təhlil etmək, belə deyim, məhkəmənin borcuydu, eləmədi onu. Panora rəyi cinayət işin içində tikilmişdi, eləmədilər. Anten idarələrindən başqa ifadələr var ki, orada həmçinin Altay Ələkbərovun yalan ifadə verdiyini göstərən şahidlər var. Onu dəvət eləmədilər. Bir də cinayət işin içində tikilmişdi. Onun ifadəsini bir də tikilmişdi. Bizə dedilər ki, ekspert rəyləri təhlil olsun, ondan sonra olacaq. Ekspert rəylərini gözlədik. Biz inandıq ki, doğrudan da eləyəcəklər. Özünü çağırarıq, özünü də çağırmadılar. İfadəsini də almadılar, ifadəsini də təhlil eləmədilər. Bu qədər yetərincə, əgər ilkinin cinayətkar olduğu məlum olsaydı, bunları təhlil edərdilər. İkinci bir məsələ var. Bilirsiniz ki, ilkinin həbs olunmasından bağlı yetərincə sübutlar yoxdur. Hətta sop toplanmış o yetərincə olmayan sübutların özü saxta yollarla əldə olub. Siz yaxşı bilirsiniz də bizim evdən yorğan üzü götürüblər, onu atıblar cinayət meydanın ətrafında qırmızı yorğan üzü, qırmızı parça olmadığı halda evdən götürmüş 3 yorğan üzünün birini atıblar o meydanın üzərinə. Bu cinayət məhkəmədə də göstərildi, sübut olundu. Yəni bu boyda əgər ilkin cinayətkar olsaydı, tək bu deyil, yetərincə saxta işlər var, yetərincə. Əgər bu ilkin cinayətkar olsaydı, bu saxta sübutlar toplamağa nə ehtiyac var? Məhkəmənin sonunda Minayə xanımı gətirirdi. Özü də gördü, bəli. Amma onun gətirməsi, onun cavabları sizi qane elədi. Yox, məhkəmə qoymadı ona yetərli sual verməyə. Məhkəmə bir dənə söz dedi ki, siz onu çağırmışsınız bir dənə əsasla ki, onun, belə deyim də, onun ərzə yazıb ki, bu cinayətin ilkin günahı yoxdur, ilkin niyə həbs olunur, Allah yanında da böyük günah, prezident, cənab prezident məktub yazıb, bir cür orqanın üçün o vaxtı Daxili İşlər Nazirinə yazmışdı, prokurorluğa yazmışdı, siz deyir, onunla bağlı sağırmışıq, amma orada Şərifin Nərmin İtməmişdən qabaq yoldaşını bıçaqla hədələməyi ilə bağlı özü ifadə vermişdi, məhkəmə qoymadı onu, dedi, siz ona toxuna bilməzsiniz. Axı niyə? Vəkilimiz də dedi ki, siz niyə görə qoymursunuz axı? Bəlkə bu cinayətlə əlaqəlidir. Niyə imkan vermirsiniz? Məhkəmə özü də gördünüz ki, Minayə xanımın dindirilməsindən bağlı yetərincə şərait yaratmadı, imkan vermədi. Çox təəssüf edirəm, mən ona görə indi atamla istəyirik ki, biz atam şəxsən, mən belə deyim, bu yolda ölsəm də belə, qalsam da belə, çünki görürsünüz yaşlı valideynləri. 90 yaşında kişi. Allah rızası üçün, mən geri çək, biz ümumiyyətlə geri çəkilər deyirik. Nəyin olaraq geri çək? Çünki bu məsələ, ölkəmə nəsələ 17-si may saat 16:00-da. İndi biz Kamran müəllimdən xahiş edirik, bizi qəbul eləsin. Qəbul eləsin, atamı şəxsən qəbul eləsin. Mən onların rahatçılığı üçün. Nə desələr eləyəcəm onlar üçün. Onlar rahat olsun deyə. Getsinlər, görüşsünlər. Kamran müəllim desin ki, bəli, bu cinayətlə, bu ittihamlarla insanı həbs eləmək olar. Biz də çıxaq evimizə gedək. Başqa şey istəmirik. Hətta ekspertizam bütün ekspertlərin rəyində göstərdi ki, prokuror istədiyi halda əsaslandırdı ki, ilkin evindən çıxan qan damlası ikinci qrupdandır. Lakin ekspert bu dedi ki, biz onun DNA-sını etməmişik. Heç bir əsasla deyə bilmərik ki, bu ikinci qan qrup Nərmin Quliyevə aiddir.
əslində Azərbaycanda deyir, yetərincə ikinci qrup qana məxsus insanlar var. Hətta bizim ailə üzvlərimizdən 6 nəfəri hələ nümunə götürülüb yoxlananlar içində deyirəm, 6 nəfəri ikinci qrup qan daşıyıcılardır. Bəs nə əsasa görə, hansı sübuta görə prokuror iş istəyərkən dedi ki, evindən çıxan ikinci qrup qan nəzərə alınaraq sübut olundu ki, deyir, ilkin uşağı o evdə saxlayıb. Əslində bütün cinayət işinin içində, hətta məhkəmənin gedişi zamanında məlum oldu ki, bütün şahidlərin izahatları zamanı və ekspertlərin rəyləri zamanı ilkin o uşağı saxladığı deyilən evdən heç bir dəlil sübut ortaya qoyulmadı. Hətta bir damla belə bir dəlil sübut qoyulmadı. Nə əsasla prokuror dedi ki, sübut olundu ki, o evdə saxlanılıbdı. Bundan başqa, ikinci qan qrupunu da dedim ki, prokuror dedi ki, ikinci qan qrup oldu olması bunu təsdiqləyir ki, Nərmin Quliyev o evdə olubdu. Eyni zamanda liftin tapılması, ilkinin paltarında lift deyilir. Yaxşı, biz kənarda ailəsi olaraq qıraqda qalaq. Bazardan alınmış paltarda necə lift tapıldı? Və bunu prokuror bizə açıqlasın. Biz də susaq oturaq yerimizdə. Yox, bir də çox üzr istəyirəm. Bir məsələni deyim bu məsələ ilə bağlı. Deməli mən sizə bu cinayət işi ilə bağlı sübutları mən sizə deyim. Nədən ibarətdir? İlkin ifadəsi. Bilirsiniz ki, ilkin ifadəsi faktiki hallarla üstə düşmür. Bu, yəni onun verdiyi ifadə əslində qanunla üstə düşmüş olsa və bundan belə insan həbs eləmək qeyri-mümkündür. Lifli materialların səbəbi bazım dediyi kimi tək o deyil. Bazardan ayın 8-də şahid də təsdiqləyir ki. Yəni şahid təsdiqləyir ki, mən o tuman köynəyi, tuman şalvarı bazardan qardaşına 8-ci yanvarda alıb vermişəm. Bundan başqa, yəni meydin ətrafında tapılmayan parçaları sonradan meydin tapılmış kimi göstəribsə, onun da üzərində ilkin paltarına liflər tapılıb. Bu 5 nömrəli obyektdir. Bilməyənlər də bilsin, cinayət işindən əlində olan insanlar vəzifəli şəxslə getsin, baxsın 5 nömrəli obyektdə, görsün ki, orada amma yanmış çuval parçasıdır. Ondan sonra Aysel Cavazadiyə bu materiallar gedir və onun içindən qırmızı 12 qat parça tapılır ki, hansı ki o bizim evdən götürülən yorğan üzünün bir hissəsidir. Məhkəmədə o göstərildi, bir hissə kəsilib götürmüşdür. Nəlim, ağ sərüşqadır. Nəlim, ondan sonra cinis şalvardır, olmayan cinis şalvardır. Bunlar açıq şəkildə göstərilmir ki, kimlərsə bu cinayət işinə açıq-aşkar müdaxilə edir və ilkinin paltarının lifləri dora sürtüb orada göstərirlər ki, ilkinin paltarının lifləri tapılıb. Bu açıq şəkildə. Biz onu deyə bilərik ki, DNK analizi olub nə vaxt? Fevral ayının 23-də. Düzdür. Bu cinayət işində var. Amma Nərminin qan qrupuna vaxt təyin olub. 24-ü yanvar. 24-ü yanvar bu qan qrupu təyin olanda, ikinci qrup göstərəndə, axı Nərminin özünün həqiqətən də qan qrupu sənədləri 4-cü qrupdur. Niyə bunu təəccüblənməyib DNK eləmiyiblər? Niyə fevral ayına saxlayıblar? Niyə bizim etirazlardan sonra bunu 7 gün sonra? Bəli, niyə? Yəni demək istəyirəm ki, əslində 24 yanvar Nərminin qan qrupu təyin olub. 27 yanvar isə bizim evdən o divardan tapılan qanın qrupu təyin olub. Əgər 24 yanvar bu qan qrupu ikinci qrup olduğunu gördülər ha. Məs cinayət içində onun pasportunda, şəxsiyyət vəsiqəsində cürbəcür yerdə 4-cü qrup olduğu göstərilir və təəccüblənmirlərmi ki, hələ DNK eləmiyiblər. Bu meyid o meyid olmaya bilərmi? Niyə qan qrupları fərqlidir? Bunu niyə fevral ayında saxlayıb bir aydan sonra edirlər? Hələ mərdin tapılandan 47 gün sonra. Digər tərəfdən, axı siz də bilirsiniz, Zakir Qarlov məktub yazmışdı ki, 22 yanvar Ombudsmana və digərlərinə. Güya bizim evdən tapılan qan ikinci qrup qandı və Nərmin Quliyevanın qanı ikinci qrup qandı. Amma 27-si yanvar çıxıb o qanın qrup təyin olunub, 27-si yanvar. Bunu Elşən Məmmədov da dedi ki, ekspert eləyən Elşən Məmmədov, ekspertlər idarəsinin rəisi deyir ki, mən onun məlumatı 27-sinə qədər heç kimə verə bilməzdim və verməmişəm də, mən buna məsuliyyət daşıyıram. Deməli, bu onu göstərir ki, hələ bu qanın taleyi bəlli olmadan Zakir Qarlov 22 yanvardan bunu hardan bilirdi? Belə çıxır ki, biz belə düşünməyə tam da haqqımız var. Ya qanı özü təşkil edib ora atdırıbdı, bilirdi ikinci qrupdur, ya da ki, sifarişlə ikinci qrup alacağını bilirdi. Biz belə düşünə bilərik. Bundan başqa bu açıq şəkildə bu göz görsənir bundan bağlı. İndi əslində qan götürülüb sonra 80 mil 30 milli qan götürülüb. Mən bir kəlmə söz deyim. 30 milli qan götürülüb. Özü də kristal vəziyyətdə. Sonra gəl 20 gün, 25 gün ondan sonra gəlib bu Bakıda Şərif öz qızlardı. Həyat yoldaşı gəlib bu Şərifin qızından götürülən qandı deyilən cəsəd o cəsəddir. Şərif gəlib 80 milli özü də mayə qan çıxıb. İndi siz fikirləşin bir elə müddətdə mayə qan olarmı? Həmin qan mayə qan 80 milliqram, 30 milliqram əvəzə 50 milliqram da artırıblar. Qızlarından qan götürür. Su deyirlər ki, Şərifin qızıdır meyit. Ancaq meyit o meyit deyil. Meyidin ölçüsü düz gəlmir. Meyidin heç bir parametri düz gəlmir. Bunu da bütün prokuratura işçilərinin hamısı bilir. Məhkəmədə gedən məhkəmə işçilərinin hamısı bilir ki, ilkin günahsızdır. Ancaq onlar planlaşdırırlar ki, kiminsə əvəzinə ilkin qurbanlıq versinlər. Amma onlar fikirləşmirlər ki, onların övladları var. Onların vicdanlarına sövəz övladlarını fikirləşərlər ki, niyə belə eləyirəm ben, niyə bu haqsızlığa yol verirəm, kimin xətrinə?
Yaxşı, yaxşı. Bir nasıl anda danışmasın? Oy, bizi baş prokuror deyəsən qəbul eləmək niyyətindədir. Gedək görək nə deyirlər. Gedək görək nə deyirlər. Oturun, oturun. Oturun. Gedək bizi qəbul eləmək çağırlar. Gedək siz. Gidirsin desin. Qəbula kim? Adıma qəbula gidirsin de. Gözün de bir çağırın. Yaxşı, yaxşı. Qoy atan desin, yaxşı. Qəbula yaxudasın, azıqsın. Mən de bala. Mən kimsi de gedir. Gedin gəlin. Git gəlsin. Sözünüzü deyin gedir. Mənim çox dedim var. Sizə ilkin anası qurban. Mənim sözlərim odur ki, Allahın altında. Əgər mənim oğlum cinayətkar idisə, biraz başım dözmür. Mənim oğlum cinayətkar idisə, 6-sı günü mənim oğlum başdı Bakıda idi. Atasının başının üstündə dejurn idi. Həmin günü Şərif gəldi, tozdan çöldə otdu. Mənim oğlum onun dərdinə layiq oldu. Əgər mənim oğlum cinayətkar idisə, Şirzad Əfki Əskərov, Elçin Qəhrəmanov, Şahlar Cəfərov. Mənim bizi atasını, başını məni, mənim öyümlə, mən duharlardan yapışanda. Mənim öyümlə, niye silah zoruna, silah zoruna mənim ailəmi çarptı. Mənim ailəm 40 il qələminlə bir kursun verdiyi halal pulla. Heydar Aliyevin devlətə verdiyi evlatlara aldığı zəhmətlə. Bu dərəcədə yerli diplom çıxardım, bir cürüm çəkələtlə. Mənim ailəmin ləyəqəti buydu mu üçün? Bir şəhlə şəklində qurulmuş bir kino lentinə, bir 47 yaşlı oğul qurban gedə, 51 illik əl zəhməti qurban gedə. Elçin Qəhrəmanov öldü dediklərini bu 2 il yarımda sübut elədi prokuror mənim oğluma. Hansından 20 şərt kəsdi, kimləri ısmarışından kəsdi. Allaha həval edin. Analar və qalanlar qalsın. Allaha gücümüz çatmır Allah'tan. Qurulu şəkildə, qurulu şəkildə qurulmuş bir kino lentidir ki, mənim oğlum kiməsə qurban gedə. Ancaq yurdumda uzaq qalana bilə. Analar bu boyda zəhmət çəkənlər. Əgər millətindən asılı olmayaraq, mənim üçün yox, xalq üçün ilkinə azadlıq yox, Azərbaycanın qada gedən oğlanlarına, azadlıq istəyənlərin qarşısında ilkin anası saçlarını qoruyaqlar altına. Hər bir millətin öz üçün, cavanlar üçün İlkin anası sizin qarşınızda diz çök örkün, tək ilkin yox, belə çox Azərbaycan oğlanları kimlərəsə qurban gedir. Ancaq mənim ailəm 2 ay ondan qabaq insult keçirmişdi. Bacısı Bakıya gedəndə mənim o qədər ağ günüm, qara günüm var idi, onu qalıyıb təmin eləyən verdim. Şərif özü həmin dəqiqə polis vüqar. Şirzad Əskərov siqnal verə-verə eldən gedəndə mən o qızımın önünə baş çəkib gəlirdim. Yarım saatdən sonra bir cəsəd tapıldı. Bax o yanğın oldu. Qurulmuş bir senariya. Mənim oğlum kino lenti çəkilib. Ay cavab. Ay haqq istəyənlər. Ay haqqdan ötəri millətindən asılı olmayaraq. Hər bir elinizin, hər bir rayonun, hər bir ölkənin içində haqq üçün ödünü öldürənlərin qarşısında diz çökürəm. Heç kim qatili müdafiə eləməz, ay bana, burada qatil görür. Analarım fikirləşsinlər. Mənim o qədər yetimlərim var özümün. Oğlum da var yetim, qızım da var yetim. Onlara mən baxıb təmin eləyə bilirdim mi ki, hansı analarım tayıyam ki mən? Qız verəm, pul alam, keyfimlə oynayam. Bir yurdun nəsil kökünlə qan ağladam. Allah götürməsin. Gözləri çəkdi qəbulə. Gəlin. Yenə ağzımıza bir tay çarpı verir. Şəhələsə Gracias.
Gördüğünüz kimi Time TV izleyicileri, hazırda baş prokurorluğun karşısındayız. İlkin Süleymanov'un ailesi itiraz edir. Onlar bildirirler ki, vəsadətin toplanmasına təmin olunmur. Toplanmış sübutlar saxtadır. Bəlli olan şahidlərin danışdırılmasına şərait yaradılmır. Və onlar iddia edirlər ki, bu işdə günahkar məmurlardır. Kanalımıza abunə olmağı, videonu bəyənib paylaşmağı unutmayın.